Beləli ilə dövlət emri səsləndi. Heyətlərlə tanış olan orada tamaşaçılar. Baş hakim Kamal Umudlu, onun köməkçiləri. Kamran Bayramov, Vüsal Məmmədov. Dördüncü hakim Tural Qurbanovdur. Hakim inspektor İmanxan Sultani AFA nümayəndəsi edəcəklər. Və beləcə görüş başladı. Az əvvəl Kamalın deyəcəkləri vardı. Qış fasiləsindən bu yana zirənin yüksəlişi diqqət çəkir. Neftçi hücumdadır. Pato qapıya zərb endirir. Rəşad Əzizli. Cərbə meydançasına ötürmə. Zərbənin qarşısı alındı. Xəyal Nəcəbov topa keçir. Emin Mahmudov. Patonun zərbəsi. Zərbə ilə səbali hücumunu başlayacaq. Və dərhal Samir Abbasov bu zərbəyə görə Patoya etirazını bildirdi. Təbii, hər halda başa düşüləndi bu, yəni əlverişli imkanıydı, yəni bəlkə də tələsdi. Top ayağına yaxşı oturmadı, eyni zamanda Mezakoli. Oyundan kənar vəziyyət yoxdur burada. Yəni bir qədər geridən qayıdır Mezakoli, amma oyundan kənar vəziyyətdə deyildi. Mezakoli ötürmə, cərimə meydançasına və imkanı verdilər. Bir daha baxırıq epizodun təkrarına. Budur, Mezakoli'dən əla bir ötürmə və Emin Mahmudovun baş zərbəsi Rəşad Əzizli. Bu zərbənin qarşısını alır. Edi. Hücum zonasında çoxalmağa çalışır Neftçi. Bezerra, Cavir Əmlonun qarşısında Bezerra cərbə meydançasında ötürmə var. Batonun zərbəsi. Adilxana dəydi top. Növbəti zərbə. Emin Mahmudov. Qapıya zərbə top qapının üstündən keçir. Çərçivə düşə bilmədi Emin Mahmudov. Bir daha. Baxırıq. Yüksəkdən vurdu bir qədər. Bezerra keçdi Adil, Bezerra zərbəsi, yaxşı keçdi amma. Bir daha baxırıq, fikir verin, yaxşı keçdi. Adil Nağıyevi cərmə meydançasının xətti üzərinin hələ ki qayıtmayıb. Neftçinin hücumu isə davam edir, ötürməyimi Mahmudov və Rəşad Əzizli. İləli şıxmaq üzrə idi. Bir daha baxırıq, episodun təkrarına Bezerradan yaxşı ötürmə gəldi Emin Mahmudova, amma Eminin zərbəsinin qarşısını aldı Rəşad Əzizli. Bu isə son episod Tural Bayramovdan. Pato cərmə meydançasında ötürmə gəldi və top qapıdan aralı keçir. Bir daha baxaq. Pato və Bezerra. Top yenə Mezakolinin önünə düşdü. Növbət ötürmə qapı qarşısına. Başla zərbə. Bezerradan Rəşad Əzizli topu tutdu. Bir daha baxaq. Mezakolini bax. İkinci ötürməsi. Və Bezerranın baş 1-0 qələbəsini qeyd etdi. Sumqayıt üzərində Neftçi Səbah maçı ikinci hissə başladı. Sabah Keçdə Sabah və Qarabağ Qəbələ görüşləri var. Mərd zərbə endirdi Rəşad Əzizli. Və bu zərbənin qarşısını alır. Səvailin qapçısı Rəşad Əzizli. Bezerra topu saxladı özündə. İtirmədi. Bezerra qapıya zərbə indirir. Ünvansız ötürüm alındı burada. Neftçi hücumda. Mezakoli, ara ötürmə Emin Mahmudov, Emin qapıya zərbə Machado'dan yaxşı etmişdi. Bir daha baxırıq, fikir verin episodun təkrarına. Eminə ötürmə, Emin sanki bilirdi, təbii ki artıq topu mərkəlik, topu götürə bilmək. Ədilxan, İbrahim, Raysel topu itirdi, qapı qarşısı, gələ topu qol! Diego Bezerra! Hesab açılır. Bir daha baxır ama bu canlı səhət. Burada sanki hər şey bitmiş kimi görünürdü. Çıxa bilmədilər, yəni ötürmə qeyrdəyə qalındı. Baxın burada. Burada sanki təhlükə soğuşmuş kimi görünürdü. Mərkçəlik və 10 ötürməsi və Bezerra. Raysel burada səhvə yol verir, Rəşad Əzizli bir qədər gecikdi.
gecikməsi də həll edici oldu. Topa çıxmağa gecikdi və Thiago Mezerra. Bir qədər sonra isə Səbailə növbəti dəyişikliyi olacaq. Ruslan Hacıyev oyuna daxil olmağa hazırlaşır. Qapçı. Burada Machado. Yaradıcısı, məhzlar ötürmə müəllifi topu rəqibdən almaqla ötürmə etdi. Machado. Müdafiə arxasına bir ötürmə. Zərbə olacaqmı? Zərbə indirilir. Bezerra da Rəşad Əzizli zərbənin qarşısını aldı. Amma Rəşadın irəli vurduğu topu Azər Salahlı özünü çatdırdı. Azər Əliyev. Azərdən zərbə meydan dışına. Azər Salahlı. 79-cu dəqiqə. 2-0. Bir daha baxırıq. Bir Azər ötürdü, digər Azər vurdu və hesab 2-0 oldu. Təbii ki, hardasa birinci qoldan sonra ikincinin də gələcəyini ehtimal etmək olardı. Və belə də oldu. Cabir, Cabir Əmirli, cərbə incəsə daxil oldu. Ötürmə Mirsayev Abbasov. Cabir Əmirli sürət hesabını rəqibi geridə qoydu. Bir daha baxırıq. Yaxşı da ötürmə etmiş tamam Mirsayev Abbasov. Əlavə olunacaq. Ötürmə qapı qarşıdır Rəşad Əzizli. Amma top avadajı xətti keçmişdi. Dəqiqə əlavə olundu. Bir daha baxırıq. Thiago Mezerra, Mezacoli, Mezacoli, ondan ötürmə Machado. Ramon Machado zərbəsi Rəşad Əzizli qaytardı topu. 15-ci tur Səbail Sumqayıt 1-1. Və bu da final fikir. Kəmal Umudlunun maçın başa çatdığını bildirən fikir hörmətli tamaşaçılar və beləcə Neftçi Səbailə 2-0 hesabı ilə qalib gəlir.